Rusiyanın Türkiye ile hava əlaqəsini dayandırması qərarı Ukrayna Prezidenti Vladimir Zelenskinin Ankara'ya səfəri ilə əlaqəli deyil. Kanal 13 Axaraz'a istinadən xəbər verir ki, bunu Kremlin məhbuat katibi Dmitri Peskov deyib. Xeyr, bu epidemioloji vəziyyətlə bağlıdır, deyə Peskov əlavə edib. Qeyd edək ki, Rusiya Türkiye ile hava əlaqəsini aprelin 15-dən iyunun 1-nə dək dayandırıb. Rusiya hükümeti bu qərarın Türkiyədə koronavirusa yoluxma hallarının çoxalması ilə bağlı verdiyini bildirsə də, qərar bir mənalı şərh edilməyib.